Azərbaycanda deputatların maaşı artırılıb. Naxçıvan Muxtar Respublikası Ali Məclisi deputatlarının aylıq vəzifə maaşları artırılıb. Yeni çağırış deputatların aylıq maaşları artıq qərarla yox, qanunla tənzimlənəcək. Əvvəllər Ali Məclisin deputatları məclisin qərarı ilə müəyyən edilmiş məbləğdə aylıq vəzifə maaşı alırdılarsa, yeni qaydalara əsasən Naxçıvan deputatlarının maaşının məbləği Naxçıvan Muxtar Respublikası Ali Məclisi deputatları statusu haqqında qanunda qeyd olunacaq. Yeni qanuna əsasən Naxçıvan Ali Məclisinin sədri 3330 manat məbləğində aylıq vəzifə maaşı alacaq. Ali Məclis sədrinin birinci mavini, sədrin aylıq vəzifə maaşının 95%, yəni 3163 manat, sədrin mavini 90%-ni 2997 manat, komitə sədri 65%-ni 2164 manat, komitə sədrinin mavini 60%-ni 1998 manat, sıravi deputat isə 50%-ni 1665 manat miqdarında aylıq vəzifə maaşı alacaqlar. Ali Məclisin sədri, onun birinci mavini və mavini hər ay vəzifə maaşlarının iki misli, Ali Məclisin komitə sədrləri, onların mavinləri və Ali Məclisin deputatları hər ay vəzifə maaşlarının 1,5 misli həcmində vəzifə maaşına əlavə alacaqlar. Həmçinin Ali Məclis tətilə buraxıldığı vaxt deputatlara məzuniyyət də veriləcək. Dəyərli tamaşaçılar, nəzərinizə çatdırım ki, bu gündən artıq Milli Məclisdə büdcə müzakirələrinə də start verilir. Azərbaycanda minimum pensiya məbləği 280 manata çatacaq. Eyni zamanda növbəti ilə Azərbaycanda minimum əmək haqqı 400 manat olacaq. Dövlət Sosial Müdafiə Fondunun gəlirləri və xərcləri də artırılır. Bu fondun 2025-ci il büdcə haqqında qanun layihəsində öz əksini tapıb. Sənədə əsasən bu 2024-cü ilin təsdiq olunmuş proqnozu ilə mübahisədə 10,45% çoxdur. Eyni zamanda onkoloji xəstələrə xidmətlə bağlı dövlət büdcəsindən 60,4 milyon manat vəsait ayrılacaq. Vəsait onkoloji xəstəliyə tutulmuş şəxslərin müalicə və reabilitasiyasının həyata keçirilməsi, dərman preparatlarının olan tələbatın ödənilməsi və bu sahənin maddi-texniki bazasının gücləndirilməsi məqsədi ilə ayrılacaq. Gələn il hərbi qulluqçuların mənzilə təmin olunması üçün büdcədən 35 milyon manat vəsait ayrılacaq. Eyni zamanda Azərbaycanda 2025-ci il üçün yaşayış minimumu ölkə üzrə 285 manat müəyyən ediləcək. Dövlət büdcəsindən eyni zamanda azala 5,9 milyon manat subsidiya ayrılacaq. Daha təfərrüatları növbəti verilişlərimizdə diqqətinizə çatdıracaq.